Ceylok.tv. Ümumiyyətlə, infarkt dediyimiz damar tutulması deməkdir. Damar tutulması sadəcə ürək damarlarını tutan bir xəstəlik deyil. Bu, bədəndəki bütün damarları, beyin damarları, böyrək damarları, ayaq damarlarını tutan sistemik bir hadisədir. Bunları tıxayan bütün səbəblər də bəllidir. Birincisi, ən başda gələn səbəblərdən siqaretdir. Siqaret bildiyimiz kimi bir çox səbəbə bağlı olaraq həm damarda spazm yaradır, həm də nikotin və tərkibindəki digər maddələr də damarlarda kirəçlənməyə səbəb olur. İkinci ən böyük səbəb yüksək təzyiq, üçüncüsü şəkər, dördüncüsü xolesterindir. Xolesterin yüksəkliyidir. Yüksək təzyiq insanlar fərqində olmadan illər ərzində ürək damarlarını zədələyir. Üçüncüsü şəkər. Şəkər nəzarətsiz olması, bədəndəki yağ metabolizmasını pozduğu üçün yenə də damarlarda yağ yığılmasına və damarın daralmasına gətirib çıxardır. Dördüncü dediyimiz xolesterin yüksəkliyi, yağlar yenə eyni şəkildə bunlar illər ərzində ürək damarlarına yığılaraq damarın qan axan mənfəzini daraldır və ürək damar tutulmasına səbəb olur. Beşincisi, hətta ürək damar tutulmasının ən əsas səbəbi irsi faktordur. Bir insanın nəslində 55 yaşından gənc yaşında infarkt, qəfləti ölüm, insult, beyin qanaxma hekayəsi olması bu fərdin digər fərdlərə nisbətən ürək damar tutulmasına yaxalanma ehtimalının daha çox olduğunu göstərir. Onun üçün də irsi faktoru olan insanlar şikayətlərin olması